Hər vaxtınız xeyir. Bugün də problem olaraq bir neçə problemi işıqlandırmaq məqsədi ilə görüşünüzə gəlmişik. Məqsədimizə çatmaqda yardımcı olmaq istəyirsinizsə, sizi narahat edən şikayətləri ünvanımıza məktub formasında yollamağınız yetər. Ünvanımız Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21-dir. Bu ünvana yolladığınız məktubda şəxsi məlumatlarınızı qeyd etməyi də unutmayın. Yəni ad soyadınız, telefon nömrəniz, şəxsiyyət vəsiqənizin nömrəsi mütləq göstərilməlidir. Bundan başqa qaynar nömrəmiz olan 055 510 02 02 nömrəsi də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri video, səs və ya mətn formasında göndərə bilərsiniz. İsti yay günləri artıq başlayıb. Buna sevinən olduğu kimi, havanın yaratdığı bəzi problemlərə görə üzülənlər də var. Məsələn, əksər avtobuslarda hökm sürən isti və havasızlıq problemi kimi. Hələ üstəlik ictimai nəqliyyatda tibbi maskadan istifadə etməli olduğumuzu nəzərə alsaq, vəziyyətin həqiqətən çətin olduğunu görərik. Həmkarımız İlkin Abbasın hazırladığı reportaj elə bu problem haqqındadır. Kondisioner üzünə həsrət qalan sərnişinlər. Bəli, bu dəfə onlar haqqında danışacağıq. Daha doğrusu, sərnişinlərin hər gün çəkdikləri əziyyəti real olaraq sizə göstərəcək. Amma bu haqda birazdan. Hələlik avtobuslardakı hazırki vəziyyət barədə. İsti yay günlərində paytaxt Bakıda ictimai nəqliyyatdan istifadə edənlərin ən böyük dərdi havasızlıq və istidir. Amma təbii ki, Bakı dünyanın heç də ən isti şəhəri deyil. Oxşar və daha isti təbiəti olan bir sıra inkişaf etmiş dünya şəhərləri var ki, oralarda heç də belə problem yaşanmır. Nəinki avtobuslarda, hətta dayanacaqlarında belə kondisionerlərin çalışdığı Dubay şəhəri nümunəsi belə var. Amma bizdə, Bakıda istifadədə olan bəzi avtobuslar hələ də kondisionerlə təmin olunmayıb. Balaca pəncərəli, müasir avtobusların quruluşu onların məhz kondisionerlə çalışmalı olduğunu göstərir. Belə olan halda biz nə görürük? İnsanlarımız avtobuslarda mənzil başına tər içində çatmalı olur. Halbuki, isti havada sərin avtobusda yol yetməyi kim istəməz ki? Temperatur 30 dərəcəni göstərir hal-hazırda və buna baxmayaraq, isti yay aylarında hələ də bəzi avtobuslarda kondisioner işləmir. Elə bu olduğum avtobusda da hal-hazırda kondisioner işləy vəziyyətdə deyil və nəzərə alsaq ki, insanlar hələ də avtobuslarda maska taxmağa davam edirlər mövcud vəziyyətlə bağlı və belə olan halda isə ümumi sıxlığı da nəzərə alıb avtobuslarda kondisionerlərin işləməməsini nəzərə alsaq, sakinlərin ümumi vəziyyəti daha da çətinləşir. Hal-hazırda işləmir. Hava çatmır. Hava çatmır, isti olur, buğanaq olur. Bəli, oğlum. Kondisioner işləmir, insanlar da maskadan çoxsa mənim kimiləri bronxdu, nəfəs ala bilmirik də elə. Ona görə çətinlik çəkirik. O gün ürək sıxılma da oldu. Yəni kondisioner işləmədiyi üçün icazə vermirlər kondisioner işləmədiyinə. Ona görə də maskadayıq. Yəni ona görə də çox pis təsirlidir. Mənim qızımın ürəyi sıxıldı. İsti hava, sərnişin sıxlığı avtobusda sözün əsl mənasında nəfəs almağı belə çətinləşdirir. Bu vəziyyət isə sürücülərlə sərnişinlər arasında tez-tez mübahisəyə səbəb olur. Yay aylarında mövcud olan kondisioner problemi böyükdən kiçiyə hər kəsi dilə gətirir. Tərləyirik, make-up eləyirik, make-upımız püskünə düşür, xanımıq biz. Yəni, bir türlü tərli, iyi qoxu yaranır, bunlar yaranır. Yəni, mənfi bir şeydir. Təbii ki, hava şəraitini də nəzərə almaqla kondisioneri yandırmalıdırlar. Ən azından bu, yəni verilən tələblərə uyğun olmalıdır. Çünki maska ilə həqiqətən də mümkün deyil və isti olur. Və belə şəraitdə də pandemiyanın tələblərini məcbur pozmalı oluruq. Qırılıb batırıq üstdən. Maşrutluq gir, kondisioner, heç birinin kondisioneri işləmir. Deyir, hələ qoşulmuyor. Avtobuslarda kondisionerlərin işləməməsinə, sərnişinlərin haqlı narazılığına avtobus sürücülərindən cavab almaq istədik. Müxtəlif bəhanələr gətirərək müsahibə verməkdən imtina etdilər. Hətta işimizi icra etdiyimiz halda bizi avtobusdan qovmağa belə cəhd göstərdilər. Kondisioner işləyir. İşləmir, hal-hazırda işləmir kondisioner. Hal-hazırda hava yaxşıdır. Hal-hazırda hava yaxşıdır. Biz avtobuslara və istidir. Deyirəm, düşürsüz. Hal-hazırda avtobuslarda kondisionerlər işləmir. Yəni bu altına gedə bilərsiniz. Avtobuslarda hökm sürən bu vəziyyət nə vaxta kimi davam edəcək? Elə bu suala cavab tapmaq üçün müraciət etdik Bakı Nəqliyyat Agentliyinə. Agentliyin mətbuat katibi May Sağayev mövcud problemə aydınlıq gətirdi. Qeyd etmək istərdim ki, son 5 il ərzində paytaxtımıza 968 ədəd müasir, orta və iri tutumlu sərnişin daşıma tələblərinə cavab verən avtobuslar gətirilib ki, bu avtobusların da hər birində havalandırma, sərinləndirmə və isitmə sistemləri mövcuddur. Paytaxt ərazisində fəaliyyət göstərən daşıyıcılara avtobuslarda sərinləndirmə və soyutma sistemlərinin işə salınması ilə bağlı göstəriş verilir və
May ayının 26-sında da Bakı şəhəri üzrə müntəzəm sərnişin daşımalarına məşğul olan bütün daşıyıcılara, o cümlədən Bakubas MMC-yə də bununla bağlı tapşırıq verilmişdir və tapşırığa uyğun olaraq da artıq avtobuslarda sərinləndirmə, havalandırma və soyutma sistemləri işə salınmışdır. Bir neçə avtobusda sərinləndirmə sistemlərinin işləməsi ilə bağlı müəyyən texniki çatışmazlıqlar mövcuddur və artıq bütün daşıyıcılara, hansında ki onların balansında olan avtobusa da bu çatışmazlıq var, bütün daşıyıcılara bununla bağlı göstəriş verilmiş və belə deyək də, yay mövsümünün rəsmi başlayacağı günə qədər qısa bir vaxt ərzində bu çatışmazlığın aradan qaldırılması ilə bağlı tədbir görülməsi tapşırılıb. Yol hərəkəti qaydaları üzrə ekspert Elməddin Muradlı deyir ki, paytaxtda və digər şəhərlərdə hər il bu hallar yaşanır və sərnişinlərin narazılığına səbəb olur. Həmçinin Elməddin Muradlı bu problemin aradan qaldırılması üçün bir sıra təkliflər də irəli sürdü. Mən düşünürəm ki, nəqliyyat sahəsinə aid olan ictimai nəqliyyata nəzarət edən qurumlar bu sahədə daşıyıcı şirkətlərə sərbəstlik verməlidir və bununla əlavə müəyyən tövsiyələr verməlidirlər ki, hava şəraitindən asılı olaraq kondisionerlərin işə salınması təmin edilsin. Konkret vaxt qoymaq düzgün deyil. Anormal hava şəraiti hökm sürür. Yayda qış havası müşahidə olunur, qışda yay havası müşahidə olunur. O baxımdan burada konkret vaxt qoyulması düzgün deyil. Daşıyıcı şirkətlərə sərbəstlik vermək lazımdır və tövsiyə eləmək lazımdır ki, hava şəraitindən asılı olaraq isitmə və soyutma sistemini işə salsınlar. İnanaq ki, avtobuslardakı kondisioner problemi qısa zamanda öz həllini tapacaq. Əks təqdirdə qızmar yayın hələ qarşıda olduğunu nəzərə alsaq, sərnişinlərin çəkəcəyi əziyyəti təsəvvür etmək o qədər də çətin deyil. Qusar rayonunun 5 kəndinin sakinləri problemə qaz problemi ilə bağlı üst tutublar. Söhbət Qaratoba, Gilahoba, Haçatala, Nəcəfoba və Torpaq Körpü kəndlərindən gedir. Bölgə müxbirimiz Rauf Əhmədov sözə gedən problemi araşdırıb. 5 kəndin sakinləri uzun illərdir mavi yanacaq problemindən əziyyət çəkirlər. Söhbət Qusar rayonunun Qaratoba, Gilahoba, Haçatala, Nəcəfoba və Torpaq Körpü kəndlərindən gedir. Yerli sakinlər bildirir ki, ətrafdakı yaşayış məntəqələrinə qaz çəkilsə də, adı çəkilən kəndlər sanki unudulub. Hətta kənd ərazisində yerləşən təsərrüfatlar belə mavi yanacaqdan istifadə edir. Lakin onlar hələ də qış aylarında mənzillərini odunla qızdırmaq məcburiyyətində qalıblar. Bizdə qaz yoxdur. Qonşu kəndlərdə hər yerdə var. Bizim üçün yoxdur. Balaca uşaqlar var evdə. Hamısı soyuqdan çətindir qış vaxtı. Hörmətli prezidentimiz hər yerdə qərar veriblər ki, qaz çəkilsin. Cəmaat üçün yaxşı olsun. Bu qədər bu ölkədə irəliləyiş var. Niyə bizim üçün qaz olmamalıdır? Biz mavi qaz tələb eləyirik. Hara lazımdır o orqanlardan. Qışda qaz yox, işıq biraz külək olan kimi işıqlar sönür, uşaqlar var, nəvələr var, soyuqdan qaldılar belə, aciz. Ona görə mən artıq dərəcədə xahiş edirəm ki, qoy bir əncam qursunlar bu 5 kəndə. Hər yerdə yaxın kəndlər, böyrümüzdən qaz gedirək 1 kilometr məsafə var. Oradan bu kəndi çəkməyə nə var ki, nə turba gedir onu. Kənd sakinləri deyir ki, odun əldə etmək də müşkülə çevrilib. Çünki yaxınlıqdakı meşə sahələri qoruq elan edildiyindən onlar odun almaq üçün 60-70 kilometr məsafə qət edərək rayon mərkəzinə getməlidirlər. Bu isə həm vaxt itkisi, həm də əlavə xərz deməkdir. Milli park eləyib meşəni, da oradan odun getirməyə icazə yoxdur. Bir at arabası getirsə 500 manat, 600 manat arabanı da götürürlər, qalmışıq belə cəriməliyirlər. Qazımız yox, biz hara müraciətdir. Orada bir yer var, bağ var. Onlar qaz çəkir. Tağarubada parnik var, qaz çəkir. Amma 5-6 kənd qalıb qazsız. Uşaqlar var körpə. Hələ mən özümdən götürürəm, 3 dənə mənim balam var körpə uşaqlardır. Daha odun da vermə, odun da ancaq gedirik, icazə vermirlər. Deyirlər ki, qoruqdur. Qusara gedir, qusara da bizə baha başa gəlir. 600-700 min manat edəcəm, bizə bir dənə qışlıq odun gəlir. Bu cəmatda iş yoxsa, diyor. Qaza həsrət qalan 5 kəndin problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, məsələ 2019-2023-cü illər dövlət proqramı çərçivəsində həllini tapacaq. Yaşayış məntəqələrinin qazlaşdırılması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində həyata keçirilir. Hal-hazırda reallaşmaqda olan bu proqram 2019 və 2023-cü illərə əhatə eləyir.
Qusar rayonunun qeyd olunan 4 kəndi də qazlaşdırılmayan yaşayış məntəqələridir və buraların da qazlaşdırılması ilə bu proqram çərçivəsində hesab edirik ki, mümkün olacaqdır. İndi sakinlərə 2 ildə səbr etmək düşür. İnanırıq ki, deyilən vaxt ərzində problem həllini tapacaq və sakinlər mavi yanacağın istisinə qızınacaq. Xətay rayonu Gəncə prospektində yerləşən 15 binanın dərdi isə deməklə bitmir. Ora bir problemi işıqlandırmağa gedərkən şikayətlərin ardı arasının kəsilmədiyinin şahidi olduq. Hamısı da haqlı şikayətlər. Sakinlərin həyatı üçün təhlükə var. Məsələni aidiyyəti qurumlarla araşdırmağa çalışmışıq. Beləliklə, sözü gedən binaların sakinlərinə şad xəbərimiz var. Sujeti izləyək. Bakı şəhəri Xətay rayonu Gəncə prospektində kooperativ bina hesab olunan ümumilikdə 15 tikilinin sakinlərinin həyatı təhlükə qarşısındadır. Binaların arxasında olan təpə sürüşməyə meyillidir və qayalıqlarla əhatələnib. Sakinlər deyir ki, Sovet dövründə tikilən binaların nə zamansa təhlükə ilə üz-üzə qalacağı mümkünsüz hesab olunub. Lakin son illərdə görünən təpənin üzərində tikilən yeni fərdi evlər bu təhlükəni hər gün biraz da artırıb. Artıq binaya qalxan pilləkənlər demək olar ki, çox bərbad bir vəziyyətə düşüb, qalxmaq mümkün deyil. Gördüyünüz kimi təmiz dağılıb istinad divarları, binanın arxasında yerləşən bu dağ günü-gündən sürüşərək üstümüzə gəlir. Üstündə çəkisi tonlarla olan qayalar var ki, hansı ki altına artıq yağışlar yuyub yuxarıda çəksəz görəcəyik. O qayalar yəni hər an yağış yağanda düşüb aşağı gələ bilər. Buradan maşınlar keçir, məktəbli uşaqlar keçir, bu binada yaşayan sakinlər keçir ki, birinin üzərinə düşsə bu faciə ilə nəticələnə bilər. Sakinlər görünən təhlükəni geciktirmək üçün əllərindən gələni edirlər, amma əllərindən gələn ərazidə ağac əkməkdən daha böyük bir tədbir deyil. Həmin ağacların isə sürüşmənin qarşısını ala biləcəyi ağlasığmaz görünür. Qabarmış istinad divarları, uçan pilləkənlər, özlü görünən bina. Bunlar hələ ilk baxışdan nəzərə çarpan məqamlardır. Yağış yağdıqca evdən çıxıb bu dağa baxanda o torpağın necə sürüşüb gəldiyinə rahat şəkildə baxmaq olur. Bəxtimiz onda gətirib ki, yağışlar elə çox yağmır. Az da yağsa, burada biraz yuxarı çıxsaq, torpağın altının necə nəm olduğunu görə bilərik. Hamısı səbəb o ki, artıq altı sudur. Ümumilikdə bu məhəllənin sakinləri olduqca fəaldılar. Yeganə əyləncə yerləri olan stadionun ərazisini öz zəhmətləri hesabına təmizləyiblər. Eləcə də qarşılaşdıqları problemlər haqqında dərhal uyğun təşkilatlara məktub ünvanlayırlar. Yeri gəlmişkən sakinlərin yeganə problemi sürüşmə təhlükəsi deyil. Onlar hər an avtomobil təkərləri altında qalmaqdan da qorxurlar. Belə ki, binadan çıxan sakin özünü birbaşa şütüyən avtomobillərin arasında görür. Bu isə nəinki az yaşlılar, eləcə də böyüklər üçün olduqca təhlükəlidir. Xüsusilə də axşam saatlarında ərazinin işıqlandırılmadığını nəzərə alsaq, vəziyyət daha da qorxulu görünür. Naxçıvanskin keçən kimi günəşliyə qalxmağa yol var idi. Beton yol salınanda həmin yol bağlandı artıq ora girmək üçün. Girməyə Söysan yoluna, Bakubasın qabağından fırlanıb, zığa çıxıb, zığdan təzədən beton yolu oradan gəlib çıxıb günəşliyə getmək olur. O yol uzun olduğu üçün artıq nəqliyyat vasitələrinin sürücüləri oradan getmirlər. Gəlirlər, çıxırlar rahat yol kimi bu binanın düz blokun qabağından keçirlər, yol kimi istifadə edirlər. Axşam vaxtı burada uşağın əlini buraxıb 2 dəqiqə rahat dayanmazsan. Pilləkən belə gündədir, yəni qalxmaq olmur, düzəldən baxan yoxdur. Sonra uşaqlar keçir buradan. Yəni hərə bir qaraj dikib, hərə bir şey edib keçmək mümkündür. Bunu nəsə bir nəzarət edən adam olmalıdır da yəni. Bu yanda ondan sonra bu yanda tikiblər səkinin üstündə biz düşüb asfalt ilə gəlirik. Məsəl üçün maşın vura bilər. İndi vurmayıbdı, vura bilər də Lüboy vaxtı. Buna baxan yoxdur. Nəvələrimiz çölə çıxa bilmir. Dəfələrlə mənim nəvəm maşının altından zorla çıxardıblar. Bura olub tras. Bunları bir çarə qılmaq lazımdır ya, yox. Veribdir bizə pulla, misal üçün ev almışıq, cəmaat pulsuz alır oturur. Biz pulla ev almışıq, deməmişik ki, gəlsə bura tras olsun. Sakinlərin bir də nəqliyyat problemi var. Onlar əvvəl yaşadıqları əraziyə avtobus gəldiyini, son vaxtlar isə bundan məhrum olduqlarını bildirirlər. Nəticədə sakinlər az qala alpinist kimi sınıq salxaq, qorxulu pləkənlərlə evlərinə uzun bir yol gəlməli olurlar. Əvvəllər bura 247-247 A gəlirdi, məktəb tərəfə bu tərəfə. Gün-gündən yaşlaşırıq, maşınımız yox,
körpə uşaqlı, əli yüklü. Biz nə tər o padiyomu, bax dayana dayana, ürəyim xəstə, anjı olunmalıyam, oluna bilmirəm mən. Misal üçün, yüklə mən çıxıram bura. Bir avtobus olaydı, buradan bura heç olmasa, piyada heç olmasa bir addım yolu gələrdik. Nəinki biz padiyomu, bu boyda yolu biz gəlirik. Sakinlərin nəqliyyat problemini Bakı Nəqliyyat Agentliyinə çatdırdıq. Qurumun mətbuat xidmətinin rəhbəri Mais Ağayev bildirdi ki, əraziyə baxış keçiriləcək. Təbii ki, əgər ərazinin yol infrastrukturu ilk növbədə imkan verirsə və həqiqətən də həmin ətraf ərazilərdən beləlikdə ictimai nəqliyyat vasitələri keçmirsə və əhalinin ciddi şəkildə ictimai nəqliyyata tələbatı varsa, təbii ki, bu zaman vətəndaşlarımızın rahatlığının təmin edilməsi üçün həmin istiqamətdə ya mövcud marşrut xətlərindən hər hansı birinin hərəkət sxemi o hissəyə qədər dəyişdirilə bilər və yaxud da həmin hissədən müxtəlif şəhərin müxtəlif yerlərinə daha çox tələbatın olduğu istiqamətlərdə marşrut xəttinin təşkili ilə bağlı addımlar atmaq mümkündür. Amma yenə də qeyd etmək istərdim ki, ilk növbədə ərazi bir təhlil olunmalıdır. Həm ərazinin belə deyək də keçən marşrut xətləri təhlil olunmalıdır, həm də ərazinin yol infrastrukturu təhlil olunmalıdır. O ki, qaldı sakinlərin əsas probleminə, bununla bağlı Xətai rayon icra hakimiyyətinə üst tutduq. Qurumdan həmin ərazinin həqiqətən də sürüşmə zonası sayıldığını təsdiqlədilər. Onu da qeyd etdilər ki, gələn həftədən başlayaraq sözü gedən ünvanda bərkitmə və müəyyən təmizlik işləri görüləcək. Biz də problem verilişi olaraq görülən işləri işıqlandıracağımıza və bu məsələni daim diqqətdə saxlayacağımıza söz veririk. Ötən gün qaynar xəttimizə mesaj yazan Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsinin sakini küçənin ortasında olan kanalizasiya quyusunun qapağının olmamasından şikayətlənirdi. Sakinin problemini Azərsu Açıq Səhmdar Cəmiyyətinə çatdıran kimi dərhal məsələni nəzarətə götürdülər. Çox keçmədi ki, həmin vətəndaş artıq problemin həll olunduğunu göstərən videonu bizim qaynar xəttə göndərdi. Gəlin izləyək. Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsi 1-ci Köndələn küçəsinin sakininin göndərdiyi kanalizasiya quyusunun qapağının olmama problemi ilə bağlı videonu təqdim edirik. Azərsu Açıq Səhmdar Cəmiyyətinə olan müraciətimiz dərhal müsbət dəyərləndirildi və problem öz həllini tapdı. Bu videoda elə həmin tamaşaçımız tərəfindən göndərilib. Ki bütün problemlər bax beləcə sürətlə həllini tapsın. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri qaynar xəttimizə yollamağı unutmayın. Hələlik.